İşimizin arasına bu balıcı uşaqlar çətin idi, yalnızsan qəşəng gedirsən, qəşəng gedirsən. Bunu qoyacaq, bunu o şəkili elə ifadəsən ki, hərdən hamısı açılacaq, arxasından fillər çıxacaq, uçan fillər. Yaxşı, çox qəşəng. Tut əlində, qoy dişinin arasına, mən deyəndə üfürəcəsən. Hə, var gücündən üfür, çox qəşəng. Al, bir də var gücündən üfür. Bir də al, bir də var gücündən üfür. Çox qəşəng gedərdinsən. Halal, təşəkkür edirəm sən.